Ukrayna Silahlı Qüvvələrinin Ali Baş Komandanı Valeri Zaluzhnin köməkçisi Gennadiy Chestakov Kiyev yaxınlığındakı evində qumbaranın partlaması nəticəsində həlak olub. Bu barədə Ukraynskaya Pravda nəşri məlumat yayıb. Hadisə Çayki kəndində baş verib. 39 yaşlı hərbçi döyüş sursatı ilə ehtiyatsız davranması nəticəsində dünyasını dəyişib. Onun 13 yaşlı oğlu ağır yaralanıb və xəstəxanaya yerləşdirilib. Partlayış zamanı evdə mərhumun həyat yoldaşı və qızı da olub. İlkin məlumata görə onlar xəsarət almayıb.